ve buna göre de partiyadan defelerle uzaklaştırılmaya cehd gösteren ve faktik olarak Milli Şura'nın üzvü kimi partiyanıza rehber olmak isteyip, başkan olmak isteyip ve niye göre siz bunu müdafiye edirsiniz? İdeoloji bakımından elə bir dünya görüşü, IQ səviyyəsi yoxdur. Elə bir siyasi təhsili yoxdur. Elə bir siyasi təcrübəsi yoxdur. Sadəcə sıravi bir Binəqədiran icra hakimiyyətinin müavini olub. Əfəfəz Elçi bəyin sərəncamı ilə. Niyə onu müdafiə eləməlisiniz? Hansı xidmətlər göstərib? Deyirsiniz ki, Qarabağ qazisidir. Hansı əməliyyatda keçirib? Azərbaycanda mən vur tut 5 mühüm hərbi əməliyyatlar olub. Daşaltı əməliyyatı olub, Kərkicahan əməliyyatı olub, Adər əməliyyatı olub, Horadiz əməliyyatı olub, Aprel əməliyyatı olub, Tərtər əməliyyatı və Tovuz əməliyyatı olub. Heç birində iştirak eləmiyib. Elə bir foto şəkil də yoxdur. Niyə siz onu Qarabağ qazisi kimi cəmiyyətə sırıyırsınız? Hansı döyüşlərdə, hansı ermənini öldürüb, hansı milli qəhrəmanlıq göstərib ki, siz onu müdafiə edirsiniz? Azərbaycan prezidenti Soçi şəhərində müraciət edir ki, Qarabağ Azərbaycanındır. Sabahsı gün həmin əraziyə Bakı şəhər icra hakimiyyətinin qarşısında icazəsiz şəkildə aksiya keçirir. Məyər bu cümhuriyyətin dəyərlərinə, respublikanın dəyərlərinə zidd deyilmi? Məyər konstitusiyanı pozmaq cümhuriyyətin dəyərlərinə, prinsiplərinə, Məhəmməd Əmin Rəsulzadənin qurduğu hüquqi dövlət prinsiplərinə zidd deyilmi? Məhəmməd Əmin Rəsulzadə məyər hüquqi dövlət qurmayıb mı? Məyər çox partiyalı bir sistem qurmayıb mı Məhəmməd Əmin Rəsulzadə? Məyər Müsavat Partiyası hakimiyyətə demokratik şəkildə hakimiyyətdən getməyib mi? Məyər sizin vaxtilə dövlət müşaviri kimi rəhbərlik etdiyiniz prezident deyirsiniz ki, biz prezidentə Elçi bəyə sadiq bir insanlar. Sadiqsinizsə niyə efirinizdə bir dəfə qeyd edirsiniz ki, Sürət Hüseynov milli qəhrəmandır? O Sürət Hüseynov ki, Əbülfəz Elçi bəy prezidentlik dövründə baş nazirin müavini vəzifəsinə gəlib. Və Azərbaycanın xalq tərəfindən seçilmiş prezidentini 4 iyunda çevrilişdə qiyamla devirib. Niyə siz onu müdafiə edirsiniz? Niyə bu günə qədər Azərbaycan xalqına, Azərbaycanın xalq tərəfindən seçilmiş Əbülfəz Elçi bəyin devrilməsiylə bağlı cinayət işini tələb etməmişsiniz? Əksinə, siz parlamentdə deputat istintaq komissiyasını rəhbərlik eləmişsiniz. Daha doğrusu deputat istintaq komissiyasının yaradılmasına iştirak eləmişsiniz. Niyə? Mən sual verirəm. Niyə görə? Hansı məqsədə görə? Niyə siz hesab edirsiniz ki, Əlfəz Elçi bəyə siz xidmət edirsiniz? Hansı əsasından sübut edə bilərsiniz? Siz Azərbaycanın 20%-ni işğal edən Rusiyanın və Azərbaycanın neft sərvətlərinə talan edən Böyük Britaniyanın maraqlarını niyə müdafiə edirsiniz? Niyə onlarla görüşürsünüz? Dəfələrlə səfirlik səviyyəsində görüşürsünüz. Siz Rusiyanın şəxsən Vladimir Putin cənablarına bu və digər şəkildə apardığınız siyasi mübarizələrlə ona xidmət eləmişsiniz. Ölkəmizi demokratik, antidemokratik göstərmək özü Rusiyaya xidmətdir. Şəxsən Vladimir Putinə xidmətdir. Çünki Vladimir Putin Rusiyanın imperialist maraqlarını, SSR-nin bərpa olunması iddiasını irəli sürdüyünə görə Azərbaycanın xalq tərəfindən seçilmiş İlham Əliyevin Rusiya prezidentinə telefon danışığı olur. Telefon danışığında qeyd edir ki, Ermənistana qanunsuz şəkildə silah satış edilir. Bu məsələ ilə bağlı mövqeyinizi bilmək istəyirik. Niyə bu məsələ ilə bağlı siz efirlərdə bunu müzakirə eləmirsiniz? Niyə bu günə qədər Əlfəz Elçi bəyin qiyamla bağlı bir mövqe nümayiş etdirməmisiniz və məsuliyyətə cəlb olunmamısınız? Amma sizin rəhbərlik etdiyiniz partiya bu günə qədər Məhəmməd Əmin Rəsulzadəni bir qalxan kimi istifadə edir. Azərbaycan gəncini dövlətin əleyhinə, konstitusiyanın pozulması prinsipini özündə əsas tutaraq, rəhbər tutaraq dəfələrlə icazəsiz aksiyalar keçirir. Niyə siz buna izin verirsiniz? Niyə siz buna şərait yaradırsınız? Niyə hesab edirsiniz ki, Tofiq Yağbulunun azad olunması Azərbaycan xalqının milli maraqlarına uyğundur? Məyər Tofiq Yağbulu Azərbaycan xalqının milli maraqlarına uyğundursa, maraqlarına xidmət edirsə, niyə icazəsiz aksiyalar iştirak edir? Niyə icazəsiz aksiyalar təşkil edir? Bu, Azərbaycan xalqının hüquqlarının tapdalanması deyilmi?
Niye biz size göre şehrin merkezinde istirahatimize məhdudiyetler koyulmalıdır? Niye biz şehrin gezintisine çıkmamalıyız? Çünkü sizin keçirdiğiniz aksiyaya göre hüquq mühafizə organları sizin asayişinizi, sizin təhlükəsizliyinizi təmin edir. Çünkü her hansı bir təxribatçı gruplar iştirak edə bilər, sizin aksiyanızı dağıda bilərlər. Məhz polis əməkdaşları ictimai asayişin qorunması istiqamətində vəzifədə olan şəxslərdir. Məyər siz bunu da bilmirsiniz. Onda siz de necə rəhbər ola bilər? Ona göre de mən bir daha qeyd etmək istəyirəm ki, 37-ci ildə Azərbaycanın zəhərli ziyalarını necə represiya elədilərsə, siz bugün de rəhbərlik etdiyiniz partiyanın bütün mənsubları her zaman təhdid altında, her zaman təzyiq altında onları məcbur edirsiniz ki, aksiyalarda olsunlar. Məcbur edirsiniz ki, aksiyalarda, icazəsiz aksiyalarda iştirak eləsinlər. Niyə olmalıdır axı? Məyər Azərbaycanın gəncləri, Azərbaycanın 60% gənci məyər konstitusiyanı bilmirlər. Məyər konstitusiyanın hüquq azadlıqlarını bilmirlər. Siz onları ora göndərirsiniz. Sizə kim ixtiyar verib? Sizə kim bu səlahiyyəti verib ki, siz bu cür icazəsiz aksiyalarda insanları aldadırsınız? 30 ildir eyni şəkildə qanunları pozaraq 91-ci ildən bu günə qədər, daha doğrusu 95-ci ildən etibarən qəbul olmuş konstitusiya qəbul olunana qədər bu günə qədər bütün aksiyalarınız icazəsiz olub. Bütün keçirdiğiniz aksiyalar qanunsuz olub. Ve 2003-cü ildə fəallıqla Azərbaycan Respublikasının baş nazirinin etimadsızlık göstererek icazəsiz şekilde Fevral meydanında, Qələbə meydanında aksiyaya cəhd eləmişsiniz. Eğer doğrudan da iddia edirsiniz ki, seçkilər saxtakarlıqla keçirilib, niyə görə bunu barədə Mərkəzi Seçki Komissiyasına müraciət etməmişsiniz partiyanızın rəhbərliyi? Bugünə qədər Konstitusiya Məhkəməsinə müraciət etməmişsiniz. Siz Konstitusiya Məhkəməsinin qarşısına niyə etiraz edirsiniz? Məyər Azərbaycan xalqı ikinci prezidenti Əbülfəz Yelçibəyi Konstitusiya Məhkəməsi etimadını qəbul etməyibmi? Deməli, bunu da saymırsınız. Deməli də bunu etimadsız, bunu da qəbul eləmirsiniz. Deməli, siz də Əbülfəz Yelçibəy hakimiyyəti dövründə xəyanət içində olan bir şəxslər olubsunuz. Siz ona icazə verməmişsiniz ki, KGB arxivləri açılsın və sizinlə bağlı, sizin rəhbərlik etdiyiniz partiyanızdan bağlı cinayət işi açılsın. Əgər həmin KGB arxivləri açılsaydı, ən başda Müsavat Partiyasının bütün rəhbərliyi cinayət məsuliyyətinə cəlb olunardı və 4 iyun qiyamı birmənalı olaraq baş verə bilməzdi. Və birmənalı olaraq Rövşən Cavadov, Sürət Hüseynov, Əlikram Hümbətov Azərbaycan dövlətinə qarşı üsyan bayrağını dalğalandırmazdı. Və birmənalı olaraq Əli Kərimlinin rəhbərlik etdiyi Xalq Cəbhəsi Partiyası nə ofissiz qalardı, nə də belə deyək, qanunsuz olaraq öz övladını İngiltərədə təhsilə göndərməzdi və BP şirkətindən maliyyə dəstəyi ala bilməzdi. Siz bunların qabağını almışsınız. Və bu gün nə